Qida təhlükəsizliyi agentliyinin Xaçmaz regional bölməsinin əməkdaşları Quba və Xaçmaz rayonlarında reyd keçirib. İki rayonun ərazisində 4 məhsüiyə baxış keçirilib. Onlardan üçündə Nazirlər Kabineti yanında Operativ Qərargah tərəfindən qəbul edilən qaydalara əməl edilmədiyini məlum olub. Onlardan üçünün fəaliyyətinin məhdudlaşdırılması haqqında qərar qəbul olunub. Müştərilərin içəri girərkən əllərinin təlimata uyğun olaraq dezinfeksiyası yenəş masalarının dezinfeksiyası, işdə istifadə olunan alət və avadanlıqların mütəmadi olaraq hər müştərədən sonra yuyularaq dezinfeksiya olunması prosesləri icra olunmaması müəyyənləşdirilmişdir. Belə müəssisələrin bu müddəfələrlə xəbərdarlıq olunmağına baxmayaraq və həyata keçirilmiş monitorinqlə zamanı maarifləndirici tədbirlər çərçivəsində həmin müəssisələrdəki aparılmış tədbirlərə yekun nəticəsi olaraq əhəmiyyət verilməyən belə bir müəssisələr müəyyənləşdirilib ki, həm müəssisələrdə inzibati qaydada inzibati xətalar haqqında protokollar da tərtib olunmuşdur. Bir müəssisədə isə bütün qaydalara əməl olunduğu aşkarlanıb.